İndi böyük nəsildə kiminə ata, kiminə baba, kiminə də ulu baba sayılan Bala Səthiyarovun ad gününü təbrikə gələnlərin hamısını bir sol ətrafında əyləşdirmək mümkün olmadı. Ayaq üstə qalan cavanlar, əsrin kürəyini yerə vuran qocanın yanında dünənin uşağı olanlar incimədilər. Babanın sözlərinin işığına yığışmışıqsa, onun şux zarafatlarını, məzəli sözlərini yenidən eşidiriksə kifayətdir. Bir də ki, baba bugün nəslin hamısını bir yerə toplamağa vadar edib. Bu da xoşbəxtlikdir. Ona görə də nə otağın darısqallığı bizi darıxdırır, nə də yerin azlığı. Stolun üstündə bahar müjdəsi səmənini görəndə təəccübləndik. Axı, fəsillər gözəli neçə vaxtı yurdumuza öz yamyaşıl boyasını çəkib, bağ-bağçıya çiçək naxışı vurub. Zərər verən şeyləri mən eləməmişəm. Paprik çəkməmişəm, içki içməmişəm. Sonra xeyr işləri eləmişəm, yaxşı bağ belləmişəm. Gecəsi gecə, gündüzü gündüz xeyr işləri eləmişəm, xeyr işləri görmüşəm. Pis-pis əməllərin dalıcan gezməmişəm. Yaşamağım belə-belə şeylərləndir. Yaxşı qümrah olmuşam. Mən göz açmışam, 63 indi 3 yaşım var. Bunu hələ torpağına çalışan görmüşəm. Hələ belə bir xəstəlik olanda bir başım ağrıyır, ya bədənim ağrıyır. O saat götürür labadkəni, gedir torpağına işləyir. Bağımız var, gedir bağda işləyir, öz əməyi ilə. Nəhəng ailəsi var. O da Bakının Kürdəxanı qəsəbəsində indi çoxlarının həyətində çiçək açan, bar verən bu ağaçlardır. Hər bahar baba üçün, onun əllərinin sığal nəvazişi və balaca nəvələrin qayğısı üçün darıxan ağaçlar.